Bakı və Abşeron yarımadasında iyunun 20-sində hava əsasən yağmursuz keçəcək. Bu barədə Reala Milli Hidrometeorologiya Xidmətindən məlumat verilib. Yaxın 2-3 gün ərzində Bakı və Abşeron yarımadasında cənub-şərq küləcək. Havanın temperaturu 30-35 dərəcə isti olacaq. Bölgelerde de yağmursuz hava şəraiti gözlənilir. Havanın maksimal temperaturu mərkəzlərin rayonlarında 32-37, dağlarda 20-24 dərəcə isti olacaq. Azərbaycanın rayonlarında isə gecə və səhər bəzi dağlıq ərazilərdə şimşək çaxacağı, yağış yağacağı ehtimal olunur.